Bugün Azərbaycan qadınları sizin və mənim təmsil olduğum rayonlarda saatı bilirsən nə qədərə işləyir? 75 sentə işləyir. Saatı, bir saatı 75 sentə. Bu nədir? Vaxtı ilə Roma quldar dövlətində ən azından qulun yaşaması üçün, xeyir verməyi üçün ona bir doyun qarına çörək verirdilər də. O 70 saatı 75 sentə Azərbaycan qadını, Azərbaycan vətəndaşı hansı dərdinə çarə qıla bilər?